Ən çox kimə minnətdar olmalıyıq? Həmo bilir valideynlərə. Quranda buyurur Allah. Təbii ki peyğəmbərlərdən sonra. Quranda Allah buyurur. Əni şükür li və valideyk. Mənə şükr elə və valideynlərə təşəkkür elə. 4 yerdə Quranda Allah öz adından sonra valideynin adını gətirir. 4 yerdə. La ta'budu illallah və bil valideyni ihsanan. Allahdan başqasına ibadat etməyin və valideyninizə yaxşılıq eləyin. Mən gənclərə tövsiyə eləyirəm. Çox diqqətli olun, atanız sizdən narazı olmasın. Çox diqqətli olun. Bir ömür ibadəti yandırıb kül eləyir ananın ahı, atanın ahı olmaz insan ata anasına sayğısız olsun olmaz yol verilməz bir şeydir quran vurur uff da deməyin imam sadiq buyurur ki uffdan yumşaq söz tapsaydı allah onu dəyərdi uff bilirsən nədir səni validən döyür təqqir eləyir uff da demə deyir cavabında narahatçılığını ifadə eləmə o səni vurduqca sən can demən ona amma ki bizdə validən yazığı heç vırmağa fürsət tapmır oğul azqalır validəni döysün adını bəzən din adı qoyur İslam adı qoyur, 5 gündür namaz qılır, evdə həm kafirdi. İndi yavaş-yavaş anla, başa sal, əxlaqınla, davranışınla onları hidayət et. Ata içkiçəndir, qo içkisini içsin, amma yavaş-yavaş başa sal. Əxlaqınla başa sal. Davayla başa salma. Bütün elədi haqqı danmaqla olmaz. Atanın övlad boynunda haqqı böyüdü, ananın övlad boynunda haqqı böyüdü. Din bu şeylərdən başlanır. Sadə münasibətlərdən başlanır. Mən hərdən danışıram, bəzi şeylər sonra görürəm ki, o, o məsellərə yol həmişə sadə şeylərdən keçir. O yüksək məqamlara insan çatmaq istəyirsə, sadə bildiyi şeylərə gərək əməl eləsin. Odur ki, valideynə ehtiram çox mühümdür. Çox həssas məsələdir. İnsana valideynin insandan razı oltsa xoşbəxt adamdır. Allah valideynə yaxşılığın xeyrini elə bir şəkildə verir ki, insan gözləmədiyi mükafatı dünyada da alır axirətdə də alır. Allah imtihan eləyir. Bəzən o onlar qəzəblənə bilər. Bəzən bizə haqsız söz deyə bilər. Mincür hadisə ola bilər, amma insan görə desin ki, bu qırmızı xəttdir. Bunu keçmək olmaz. Bunu keçmək olmaz. Validənə ağ qolmaq olmaz. Onun qabağında oyan bir sözlük tikə, bir bunu çox eşitmisiniz. Bir e, qabıdan çörək yeyirsə atası ilə, anası ilə övlad bir qabıdan. Əlini uzadır, ata uzatdığı tikəni oğul götürürsə birdən təsadüfən ağ qvalidən olur. Təsadüfən olsayar. Gör nə qədər məsələ incədir. Dilidilərsə sayğı göstər, dünyadan köçüblərsə yad elə. Məscidə gəlibsən, deyirəm bu günkü məscidimin məclisinin savabını anama bağışladım bugünkünü atama hədiyyə elədim. Ya addımlarımın səbəbini ona bağışladım. Gündə məsələn bir qədər Quran oxuya bilirsən, Quran oxuyasan, namaz qıla bilirsən, namaz qılasan ata anaya hədiyyə eləyəsən. Bu çox mühüm məsələdir. Validənə təşəkkür